Deməli, dəyərli izləyicilər, əziz dostlar, bizim bir nazirimiz var, Rəşad Nəbiyev, rəqəmsal inkişaf və nəqliyyat naziridir. Bu cənab nazirin səsini heç kim eşitməmişdi. Görünür, o da özünü Hakan Fidan falan hesab edirmiş ki, onun da səsi eşidilməyən adam idi, amma işi, gücü ortada olan bir adam idi. Bizim Rəşad müəllimin də səsini heç kim eşitməmişdi. Rəşad müəllimin səsi dünənləri gəldi. İlk dəfə mikrofonların qarşısına çıxdı. Azərbaycanda taksilərin qiyməti çox ucuzludur. Bunu qaldırmaq lazımdır. Qiyməti bahalandırmaq lazımdır. İnsanların ictimai nəqliyyata marağı itib. Bu cürə dəyərləndirdi cənab nazirimiz. O cənab nazirə sual verirəm. Azərbaycanda hansı ictimai nəqliyyatdan danışırsınız? Azərbaycanda tramvay yolları var idi. Gəldi Hacıbala Abutalıbov birinci o yolları söktü, çıxartdı. Dünyanın bir çox böyük şəhərlərində tramvay yolları var, metro rahat işləyir, avtomobil, avtobus və s. və baxır. Azərbaycanda bir avtobusdur, bir metro sistemidir, onlar da bərbad vəziyyətdədir. Cəmaat kart alıb, kartına pul vura bilmir. Əvvəllər dayanacaqlarda kartların doldurulması üçün aparatlar qoyulmuşdu. İndi o aparatları da götürüblər. Adamlar ancaq ona münadir ki, mənim yerimə bir kart vura bilərsən, mənim yerimə kart vura bilərsən. Və Rəşad müəllim, dünyanın hər yerində hakimiyyət, sizin kimi dövlət strukturu, orqanı çalışır ki, öz tabeliyində olan hissə ki var, ki siz nəqliyyat, rəqəmsal inkişafa cavab deyirsiniz, orada vətəndaşlar üçün daha rahat olsun, vətəndaşlar daha rahat istifadə eləsin, daha ucuz olsun öz millətinə. Amma siz deyirsiniz ki, taksilərin qiyməti bahadır. Yəni, kasıb, sən bir taksiyə minirdin, maşın görməmişdin, ona da minmə, ona da haqqın çatmır. Get, avtobusa min, avtobusda basa-basla get. Azərbaycanda İctimai nəqliyyatın qiyməti bahadır. Taksinin qiymətini belə qabartmaq lazım deyildi. İnsanlar 1 manata, 2 manata, maksimum 3 manata, 5 manata taksidə, çünki rəqabət var idi, bunu istifadə edirdilər. İndi siz bir kasıbın istifadə elədiyi 2 manatlıq taksi var idi, onu da aldınız əlindən, sağ olasınız. Bundan sonra piyada gəzərlər. Nə problem var ki? Və yaxud ölkədə nədən velosiped yolları açılmayıb, motosikl yolları yoxdur ki, insanlar velosiped də sürsün, motosiklet də sürsün, avtobusa da minsin, tramvay olsun, heç nə yox, bərbad. Yollar da tıxac. Bir yerə getmək istəyirsənsə, axşam saat 8-9 ondan sonra. Burada nəqliyyatın çoxluğu problemi deyil, yolun nəqliyyatın idarə edilməsindədir problem. Dünyanın bir çox böyük şəhərlərində tıxaclar var da, hər yerdə var. Amma onu idarə etməyə də söhbət gedir. Mənim yadıma gəlir, bir vaxtlar ağıllı siftaforlar dedilər ki, ölkəyə ağıllı siftaforlar gətiriblər. Haradadır o ağıllı siftaforlar? Daha doğrusu işıqforlar. Haradadır? Çox bahalı qiymətə dövlətin hesabından o ağıllı işıqforlar gətirildi. İndi haradadır onlar? Mən maraqlıdır. Hara qoymuşsunuz onları? Taksi sürücüləri ilə bağlı. Taksi sürücülərinin, əlbəttə hamısına demirəm, Azərbaycanda ən rahat tapılan iş yeri taksi idi ki, insanlar işdən sonra və yaxud da heç işi yoxdursa, sürücülük vəsiqəsi varsa, gedib sürücülük edib ailəsinə çörək apara bilirdi. Bundan sonra necə olacaq bilmirik. Hələ yeni bir sistem gəlsin, baxaq ondan sonra o barədə danışa bilərik. Amma taksi sürücüləri ilə bağlı. Deməli, bir neçə vaxt bundan qabaq Heydər Əliyev mərkəzinin qarşısında idi, səhv etmirəmsə, bir maşın arxa-arxaya verirdi, içində paltarsız vəziyyətdə. Sonra açıqlama verildi təbib tərəfindən ki, sən demə, bu adam ruhu xəstə imiş. Və sonra yadıma gəlir, səhv etmirəmsə, dövlət yol polisinin hansısa əməkdaşı idi. Açıqlama verdi ki, bu məlumatlar bizdə olmadığı üçün biz onun sürücülüyünü yəni dayandıra bilmirik, məhrum edə bilmirik sürücülüyü haqqından.
Baxdım ki, adam həqiqəti deyib. Bəli, necə olur ki, təbib, Səhiyyə Nazirliyi bir adama, siz Azərbaycanda da yazın bura görün, kim gedib sağlamlıq arayışı alanda gedib bütün həkimlərdən keçib alır. Hamı gedir rüşvətini verir, bir dənə sağlamlıq arayışını alır, gətirir, verir həmin orqana. Laf deyək ki, bunu verib. Sonradan bu adam narkoman olub, narkoloji dispanserə düşüb və yaxud ruhi əsəb xəstəlikləri xəstəxanasında müalicə alıb. Nədən vahid bir sistem yoxdur ki, bugün Azərbaycanda sürücülərin hamısını demirəm, bir neçə faizi, az faiz olsa da, narkomanlar mənim dəfələrlə özümün qarşıma çıxıb. Dəhşətə gəlmişəm ki, bu narkoman maşını necə sürür? Yata yata. Adam narkoloji dispanserdə müalicə alıb çıxır, taksi sürür və insanların həyatı təhlükədə olur. Nədən bunu sistemə əlavə etmirsiniz ki, digər orqanda görsün ki, filan kəs 5 il qabaq sağlamlıq arayışı təqdim eləyib, 5 ildən sonra bunun sağlamlığında dəyişiklik yaranır. Ona görə bu sürücülük hüququndan məhrum edilir. Bu çox ciddi məsələdir. Mən bunu müraciət edirəm. Bu sistem mütləq olmalıdır.